Dövlət Təhlükəsizliyi Xidmətinin Mədəniyyət Nazirliyində keçirdiyi xüsusi əməliyyat zamanı saxlanıldığı bildirilən nazirin birinci müavini Elnur Əliyevin işə çıxması ilə bağlı məlumatlar yayılıb. Qurumun sözçüsü Nurid Allahyarova məsələ ilə bağlı Baku TV-yə açıqlama verib. Bir dövlət qurumunun digər dövlət qurumunda qanunvericiliyin icazə verdiyi formada, eyni zamanda səlahiyyətləri çərçivəsində əməliyyat aparmaq ixtiyarı var və burada qeyri-adi heç nə yoxdur. Amma bununla bağlı, bu ehtimal olunan faktla bağlı kütləvi informasiya vasitələrində yazılandan artığı yoxdur da. Yəni, rəsmi şəkildə heç bir qurum bununla bağlı məlumat yaymayıbsa, o zaman nazir müavini Elnur Əliyevin işə çıxıb çıxmaması ilə bağlı sualı yaradan əsası görə bilmirəm. Niyə çıxmasın işə? Bu bir tərəfdən. Digər tərəfdən, ümumilikdə digər suallarınıza da cavab olaraq bildirim ki, Mədəniyyət Nazirliyində işə çıxmalı olan, işinin başında olmalı olan hər kəs işinin başındadır. Qeyd edək ki, Mədəniyyət Nazirliyinin Təchizat və Əmlak Şöbəsinin müdiri İlkin Nəsibov barəsində həbs qəti imkan tədbiri seçilib. Ümumilikdə isə Nazirliyin xeyli sayda əməkdaşının saxlanıldığı bildirilir.